Hamıya salamlar olsun. Instagram izleyici artırma videosunun daha bir bölümüne hoş geldiniz. Bu bölümde çox zaman sizə müxtəlif sayt və proqramlar göstərirəm, amma bu dəfəki üsulda Instagramın özü vasitəsilə follow qazanmağı göstərəcəm. Bəhs edəcəyim şey marafon üsuludur. Marafon üsulunda siz saxta hesabınızla başqalarına, başqaları da saxta hesabla sizə follow atırlar. Sadə görünsə də bu marafonlara çox insan qoşulduğu üçün sizə də çoxlu follow gəlir. Eləyəcəyiniz tək şey isə saxtə hesabınızla başqalarına follow atmaqdır. Özünüz videoda və video başlığında bir həftə ərzində şey olan artımı gördünüz. İyul ayının ikisi üçün yeni bir marafon var və qoşulmaq istəyənlər aşağıdakı Instagram vasitəsilə mənimlə əlaqə saxlaya bilərlər. Marafon haqqında deyəcəklərim bu qədər idi. Onu qeyd edeyim ki, saxtə hesabınızla təxmini 3-4 min follow eləməlisiniz. Ona görə də blok olmamağınız vacibdir. İndi də blok olmamaq üçün sizə bəzi ipuzları verəcəm. Bir üsulla təxmini 4000 follow atmağıma rəğmən blok olmamışam. İstəyirəm siz də bu üsuldan istifadə edəsiniz. İlk növbədə onu deməliyəm ki, hesabınızı bacardığınız qədər əsl hesabı oxşatmalısınız. Əks halda Instagram sizi bot kimi görüb atdığınız followları saymayacaq. Hesab açarkən hər hansı bir şəxs adını açmağı, telefon nömrəsi və Gmail əlavə eləməyi unutmayın. Bundan əlavə şəxsi məlumatlar hissəsini doldurmağınız məsləhətdir. Marafona qoşulmaq üçün saxta hesabınızda profil şəkli və 15 post olmalıdır. Bu postların altına yazılar yazmağı, profil şəkli əlavə eləməyi, profilin biosuna uzun sözləri yazmağı və link yerinə də link yerləşdirməyi yaddan çıxarmayın. Marafon başlayandan sonra qarşınızda izləməli olduğunuz minlərlə səhifə olacaq. Hamısına birdən follow atmaq istəsəniz, blok olmağınız qaçılmazdır. Deməli, follow atmağa başlayanda hər followun arasında azı 1-2 saniyə fasilə olmalıdır. Mən 1-2 saniyə fasilələrlə 10 follow atandan sonra əsas səhifəyə keçirəm və 1-2 şəkil bəyənib yenidən davam edirəm. Üstəlik arada profilinizdə gedib səhifəni yeniləyin. Əgər follow etdiklərinizin sayı artdısa, davam edə bilərsiniz. Amma artmadısa follow-u dayandırıb 45-50 dəqiqə sonra follow atmağa başlayın. Əlavə olaraq bu müddət ərzində yeni postlar atmağı, başqalarına komment yazmağı, şəkilləri bəyənməyi əsirgəməyin və arada status qoymağı da yaddan çıxarmayın ki, Instagram sizin əsl insan olduğunuza inansın. Və beləcə öz istifadə etdiyim üsulda sizinlə bölüşdüm. Dediyim kimi, qoşulmaq istəyənlər bu Instagram vasitəsilə mənə yaza bilərlər. Digər videolarda görüşmək ümidi ilə sağ olun, Allah amanında.